Bayrakçı ölkəsində şəhid məzarı. Bundan müqəddəs yer tanımıram mən. Vurulsam, yıxılsam, yaram qan versə, durub savaşaram, tanı buyam mən. Qansızan yarandan öpürəm şəhid, öpürəm boş qalan çəkmələrindən. Öpürəm savaşda tabloya dönən o məğrur duruşlu əsərlərindən. Önündə diz çöküb baş əyirik biz. Can verib can verdim daşa, torpağa. İndi ürəklərdir sənin vətənin, döndün könüllərdə enməz bayrağa. Bizə haqqınızı halal edin. Sizlərin hər addığınız vətəndir. 2783 şəhid, 1245 yaralı yiğit, yüzlərlə qəhrəman, qazi vətəndir. Yüzlərlə qəhrəman, qazi vətəndir.